Azərbaycanda xarici ölkələrdən olan 33 həkim işləyir. Son 2 ilə qədər Türkiyənin səhiyyə sistemində xarici həkimlərin işləməsinə qadağa var idi. Türkiyə qanununa edilən dəyişiklikdən sonra bu qadağa aradan qaldırıldı. Azərbaycanda da vəziyyət heç də fərqli deyil. Xarici ölkədən Azərbaycana gələn ağ xalatlıların sayı ilbəil artır. Müxtəlif cərrahi əməliyyatlarında, əsasən də plastik əməliyyatlarda iştirak edən xarici həkimlərin iştirakı demək olar ki artıb. Maraqlıdır, ötən il Azərbaycana nə qədər xarici həkim gəlib? Səhiyyə Nazirliyindən verilən məlumata görə, ötən il Səhiyyə Nazirliyi 33 xarici həkimə Azərbaycanda işləməyə icazə verib. Nazirlikdən icazə alan həkimlərin əksəriyyəti qonşu Türkiyədən gəlib. Belə ki, ötən il Türkiyədən Azərbaycana işləmək üçün 17 nəfər həkim gəlib. Bundan başqa, hətta uzaq Cənubi Afrika Respublikasından da Azərbaycana işləmək üçün müraciət edən həkimlər olub. Rusiyadan 6, Cənubi Afrika Respublikasından 3, Koreya, İtaliya, Bolqarıstan, Almanya, Norveçdən 1, İran İslam Respublikasından isə 2 nəfər həkim Azərbaycanda işləməyə gəlib.